Ağstafada yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Dağkəsəmən kəndində qeydə alınıb. Əks istiqamətdə hərəkətdə olan 2 minik avtomobilinin toquşması nəticəsində qəzanın təsirindən avtomobillər yolun kənarına düşüb. Qəza nəticəsində avtomobillərdə olan şəxslər rayonun Dağkəsəmən kənd sakini 25 yaşlı Orxan Ayralov və Qazax rayon sakini 38 yaşlı Əli Novruzov müxtəlif bədən xəsarətləri ilə Ağstafa rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Hər iki yaralının vəziyyətinin qənaətbəxş olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır.